Vətənimdir Azərbaycan, Avstriyanın paytaxtı olan Viyana şəhərindədir. Bu dəfəki veriliş Azərbaycan Respublikasının Avstriyadakı fövqəladə və səlahiyyətli səfiri Qalib İsrafilova həsr olunur. Səfirlik burada artıq 95-ci ildə fəaliyyət göstərir. Bizim səfirliyin çox böyük rolu var burada. Hakikaten bizlərə çox dəstək verir, kömək verir. Darıxırıq çox Azərbaycan üçün. Yolumuz dünyanın ən gözəl şəhərlərindən birinə, Viyanadır. Bizi bura gətirən səbəb də həmvətənlərimizdən birini arayıb axtarmaq oldu. Dunay çayının sahilində məskunlaşan həmvətənlərimizin həsrəti bizi çəkib gətirdi buralara qədər. O həsrət ki, artıq illərdir buradakı vətəndaşlarımızın qəlbində kök salıb, vətən həsrəti. Dunay mənim, xoş gəlmişsiniz Azərbaycan evinə, Viyanada, Avstriyada yerləşən Azərbaycan səfirliyinə. Çox eşitmişik sizin verilişiniz haqqında müxtəlif xüsusun istiqamətlərdə olan apardığımız müzakirələr, mövzular üçün çox maraqlıdır. Və bu dəfə Viyananı seçdiyiniz üçün minnətdarıq sizə. Biz çalışdıq həm də bir rahat hava şəraiti sizin üçün yaradaq Viyanada. Sizin məlumatınız üçün bildirmək istəyirəm ki, səfirlik burada artıq 95-ci ildən fəaliyyət göstərir. Səfirlik həm Avstriya, Slovakiya, Sloveniyada akredit olunub, həmçinin də 5 digər beynəlxalq təşkilatda fəaliyyət göstərir. Demək olar ki, Azərbaycanın Avstriyadakı səfirliyi ölkəmizin xaricdə olan səfirliklərinin ən böyüklərindən biridir və ən vacib nöqtələrdə yerləşəndir. Moskvadan sonra bəlkə də ən böyüklüdür. Burada 18 nəfər çalışır. Kollektiv çox sıx, əməkdaşlıq şəraitdə fəaliyyət aparır. Münasibətlər etibarlıq əsasda qurulub və hesab edirəm ki, hər bir əməkdaşla da görüşsəniz və özünüzdə də müəyyən təsəvvür yaranacaq nə qədər vacib və məsuliyyətli işdir burada. Qədim Viyana bir sıra beynəlxalq təşkilatlarla yanaşı, minlərlə Azərbaycanlını da öz qoynuna alıb. Ona görə də yolumuzu 1995-ci ildən fəaliyyət göstərən Azərbaycanın Avstriyadakı səfirliyindən saldıq. Həm söhbətimizlə söhbətə, əvvəlcə burada bir sıra mühüm işlərə imza atan əvvəlki səfirləri yada salmaqla başladıq. O vaxt da Azərbaycanı burada səfir Vaqif Sadıxov təmsil edirdi. Vaqif müəllimlə bir 99-2002-ci illərdə mən çalışmışam və çox böyük hörmətim və çox məşhur peşəkar diplomat kimi tanıyıram və o da nazirlikdə çox yaxşı tanınır. Vaqif müəllim sonra
Haricişler Nazırı muavini təyin olmuşdu. Hal-hazırda İtalya'da bizim Rim'deki səfirliyi de çalışır. Bir sıra meseleler zirah olmadı. Söhbət eləmişik. Xüsusilə onun təcrübəsindən istifadə eləmişim, qaynaqlanmışım. 2005-ci ildə deməli Vaqif müəllim Sadıqovdan sonra burada Fuad İsmailov, rəhmətli Fuad İsmailov bizim səfirimiz çalışmışdı. Fuadla mən həmçinin 99-cu ildə bir qədər işləməyə müvəffəq oldum. Çox mehriban dost idi, çox ürəyi olan insan idi, Azərbaycanı sevən bir vətəndaş idi. Fuad çox peşəkar diplomat idi və Viyana kimi yerdə nüfuz qazanmış diplomat idi, səfir idi. İndi də sıra çatdı vətənimizi burada təmsil edən bu fövqəladə və səlahiyyətli insana. Öz mülayimliyi, vətənpərvərliyi və diplomatiyası ilə Avstriyada yaşayan azərbaycanlıların ən yaxın insanına çevrilən Qalib İsrafilov. O Qalib İsrafilov ki, işlərinin çoxluğuna rəğmən yenə də hər kəs kimi qapısını bizim də üzümüzə açdı. Qalib Malikoğlu İsrafilov 1975-ci il may ayının 9-unda Bakı şəhərində dünya gəlib. 1991-ci ildə orta məktəbi bitirən Qalib İsrafilov elə həmin il Bakı Dövlət Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsinə daxil olur. 1996-cı ildə həmin universiteti bitirərək 1997-ci ildə Vaşinqtona yollanır və orada Georgetown Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsinə daxil olur. Universiteti bitirdikdən sonra 1997-1999-cu illər ərzində Azərbaycan Xaricişlər Nazirliyində fəaliyyət göstərib. 1999-2002-ci illərdə isə Azərbaycanın Avstriyadakı səfirliyində 3 və 2-ci dərəcəli katib vəzifələrində işləyib. 2003-cü ildən 2005-ci ilədək Azərbaycanın Birləşmiş Millətlər Təşkilatındakı müvəqqəti nümayəndəsi 2 və 1-ci dərəcəli katib işləyib. 2007-ci ildən 2009-cu ilə qədər Xaricişlər Nazirliyinin Təhlükəsizlik Departamentinin direktor müavini vəzifəsində çalışıb. 2009-cu ilin iyul ayından 2011-ci ilin may ayına qədər Azərbaycanın Vaşinqtondakı səfirliyində siyasi işlər üzrə konsul işləyib. 2008-ci il iyul ayının 4-ündə diplomatik xidmət sayəsində səmərəli fəaliyyətinə görə dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif edilib. 2011-ci il iyul ayının 4-ündə isə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə Qalib Malikoğlu İsrafilov Azərbaycan Respublikasının Avstriya Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Ailəlidir, iki övladı var. ...1975-ci ilin may ayının 9-unda Azərbaycanda dünyaya gəlib Qalib İsrafilov. 1990-cı illərin əvvəllərində Azərbaycanda baş verən ictimai-siyasi hadisələr bir vətənpərvər kimi onun da yolunu Bakı Dövlət Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsindən salır. Diplomatiyaya gəlməyim səbəbi də ola bilsin bəzi hallarda, bu mələr ki, əksər hallarda mənim orta məktəbim 91-ci ildə bitdirilməyimlə əlaqədardır. 91-ci il Azərbaycan üçün çox, 90-cı, 91-ci illər çox tarixi illər idi. Azərbaycanın həmin illərdə çox böyük problemlər və çətinliklər üzləşmişdir. Və o vaxtın gənc tələbəsi, o gənc yaxud da gənc nümayəndəsi kimi həmin məsələlərin öhdəsindən gəlmək üçün Azərbaycanın kiçik bir dövlət olduğunu nəzərə alaraq öz tövbəmi yalnız həmin məsələlərin siyasi çıxış yolunu axtarılması vasitəsilə görürdüm və ona görə də özümü məhz beynəlxalq münasibətlər fakültəsində üz tutdum, Bakı Dövlət Universitetində və orada öz təhsilimi bitirdim. Ondan sonra da 95-ci ildə Xaricişlər Nazirliyinə qoşuldum.
mən İNST-də daxil olanda Bakı Dövlət Universitetində fikirləşirdim ki, həcəm mən birinci ecamiyyətə gedəcəyim. Sonra artıq yavaş-yavaş pillə-pillə artaraq, əlbəttə ki, hər bir insan hansısa arzular edir, hansısa niyyətlər tutur. Onun üçün məncə həyat özü hazırlayır insanı və nə qədər də siz suni şəkildə səylər göstərməsiniz də. Bəlkə də tez nail olasınız, amma keyfiyyət baxımından o qədər də bəlkə də yetişmərsiniz. Ona görə fikrimcə həyat özü hər şeyi öz yerinə qoyur və təcrübə və həmçinin bilik bu ən əsas amillərdir peşəkar diplomatın formalaşması üçün. General olmaq istəməyən əskər, əskər deyil deyirlər. Elə bizim həm söhbətimiz də diplomatiya sahəsinə ayaq basanda bilirdi ki, nə zamansa bu dövlətin bir təmsilçisi kimi hansısa ölkəyə ezam olunacaq. O günü səbirsizliklə gözləyirdi. Lakin təhsilində də dayanmadan uğurlara imza atırdı. Odur ki, 1996-cı ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsini bitirər-bitirməz Vaşinqtona yollanır. Və bu səfər də onu Vaşinqtonun Georgetown Universitetinin eyni fakültəsinə gətirir. Viyanadan əvvəl, bura gəldiyindən əvvəl mən bizim Vaşinqtondakı səfirliyimizdə çalışmışam və ondan əvvəl Xarici İşlər Nazirliyində işləmişəm, Təhlükəsizlik Problemləri İdarəsində. Ondan əvvəl New Yorkda daimi nümayəndəliyində çalışmışam. Yəni, əksər hallarda bu iş çox tərəfli diplomatiyaya aid olur. Bu dəfə, sonuncu dəfə yalnız iki tərəfli münasibətlərin inkişafı həmçinin diqqət mərkəzindədir. Və mən iki tərəflini çox tərəfli ilə müqayisə etdikdə deyə bilərəm ki, iki tərəfli daha çox adama, insana və diplomata xüsusilə gözəl və yaradıcılı görsənir. Nəinki çox tərəfli, çox tərəfli də bir ümumi məxrəc və onun kimi kifayət qədər çox enerji, əsəb, səbir istifadə edirsiniz və ona görə də onun nəticələri də o qədər də dərhal hiss edə bilmirsən. Çünki çox tərəfli diplomatiya vasitəsilə məqsədlər əksər hallarda uzun müddətli olur və onlara nail olmaq üçün bir qədər çox vaxt sərf etməlisən. Təhsil ala-ala burada bir sıra qurumlarda çalışan Qalib İsrafilov az keçmir ki, vətənə qayıdır. Burada da bir sıra dövlət qurumlarında çalışaraq yenidən xarici ölkəyə ezam olunur. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin sərəncamı ilə Qalib Malikoğlu İsrafilov Azərbaycan Respublikasının Avstriya Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilir. Mən 25 ildir ki, Viyanadayım və Avusturiyada açılan ilk Azərbaycan dərnəyinin idarəçisiyəm. Biz hər zaman, sağ olsunlar Səfir bəy və Səfirliyə hər zaman öz evimiz kimi getmişik və hər şeydə bizlərə kömək oldular. Bu vəsilə ilə də Səfir bəyə və Səfirlik əlemanlarına da çox təşəkkür edirəm. Çünki bizə burada sahab çıxdılar, bizə Azəri olduğumuz hiss etdirdilər. Bu vəsilə ilə də həbsinə təşəkkür edirəm. Mən 25 ildir buradayım və ticarətlə məşğulam. Ticarətlə xalıcılıq və mobilyacılıq yapıram, mobilya işlərini yapıram. Və burada da Avusturiyada qurulan ilk Azərbaycan dərnəyi, ilk Azərbaycan məscidinin idarəçisiyəm yıllardır. Bizim buradakı fəaliyyətlərimiz kəndi kültürümüzü
kendi inancımızı en iyi bir şekilde, bunlardan birisi de ki Navruz bayramımızdı, kardeşlik, dostluk ve barış bayramımızdı. Buna en iyi şekilde örgütlenmekti, yaşamaktı ve bizden sonraki nesile, uşaklarımıza ve çevremize, bizden sonraki nesile en iyi şekilde aktarmaktı ki onlar Azerbaycanlıklarını ve kendi öz kültürlerini yaddan çıkartmasınlar. Hem söhbətimizə biraz ara vermək, həm də Azərbaycan səfirliyinin binası ilə tanışlıq məqsədi ilə cənab səfirlə birlikdə gəzintiyə çıxdıq. Hələ qışdan yenicə çıxmasına baxmayaraq, elə bu dar çərçivədə də Viyananın gözəlliyini görmək çətin deyildi. Birazdan Qalib müəllimlə birlikdə Viyananın Azərbaycanlılar yaşayan digər məkanlarına da baş çəkəcəkdik. Hələlik isə illər əvvəl məşhur aktyorun evi, indi isə bizim səfirliyin binası olan bu həyətlə tanışlıq üçün gəzintiyə çıxdıq. Bu binanın əvvəlki iyisi Hans Moser olub, Avstriyanın məşhur səhnə ustalarından biridir və çox tanınmış, çox müsbət, belə bir komik imiclər yaradan bir aktyor olub və onun ölümündən sonra Hans Moser'ın ailəsi bu binanı satışa çıxarmışdır. Azərbaycan ilk alıcılarından biri oldu və bunu aldı, müvəffəq oldu almağa. Avstriyanın təbiətə və ağaclara qarşı xüsusi diqqəti var. Belə ki, burada hansısa bir ağacı kəsmək üçün mütləq parlamentin qərarı olmalıdır. Hətta ağaclara qulluq eləyən bağbanlar da xüsusi lisenziya ilə çalışırlar. Odur ki, burada yaşı neçə əsri ötən ağaclara çox asanlıqla rast gəlmək mümkündür. Bu həyətin hər bir ağacı üzrə xüsusi nəzarət aparılır. Çünki onun Füzriyevi Frizasının yalnız deməli, parlamentin qərarı olmadan ağacları kəsmək olmaz. Yəni, bunların təbiətə münasibəti belədir. Və həmin bağban hər bir ağac üzrə məsuliyyət daşıyır. Onun lisensiyası olmalıdır ki, gəlib bu işləri burada həyata keçirsin. Bunu səfirlik tərəfindən onun müqavilə bağlanır və müqavilə olaraq gəlir buraları diqqət yetirir. Bu da bu tərəfdən də səfirliyin konsulluq şöbəsidir. Yəni, cəmat oradan yaxınlaşır, o konsulluq şöbəsində daxil edib. Mətə konsulluq şöbəsində nə köməkliyi göstərir? Konsulluq şöbəsində bizdə viza alınması, vizanın verilməsi, hüquqi yardım məsələn, misal üçün, kimsə pasportu itirdi, yəni oğradılar. Ona görə biz Azərbaycana hərəkət etməyini biz təmin edək də, nəql edək ona, onun üçün də verilir. Xüsusi keçid üçün icazə Azərbaycan tərəfi ilə əlaqə saxlanırlar və sərhədi keçmək üçün icazə verilir. Kimisə uşağı anadan olur, kimisə həyat qurmağa bir qərar verir. Avstriyada mən 2011-ci ilin iyulundan başlamışam fəaliyyətə və demək istəyirəm ki, bu ikinci dəfədir Avstriyaya gəlməyim, çünki mən artıq 3 il Avstriyada bir dəfə səfirlikdə işdə olmuşam, çalışmışam. 99-cu ildən 2002-ci ilə kimi o vaxtdan Avstriyanın və Viyananın ab havası, demək olar ki, adamı cəlb edir, insanı cəlb edir və xüsusilə diplomat üçün çox böyük məktəbdir. Bildiyiniz kimi, Viyanada 30-a yaxın beynəlxalq təşkilat fəaliyyətini göstərir. Onlardan ən əsası 5 təşkilatdır. Nansında səfirlik həmçinin daimi nümayəndəlik kimi fəaliyyət göstərir. İnsanlara dəyər verən Azərbaycanlıları hər zaman görərkən sevinclə onları bağrına basar bir insan olmuşdur bu insan. Səfir bəy, zənn edirəm bir 2-3 aydır indi Viyanadadılar, Avstriyadadılar. Hər zaman mən bu insanı görəndə
özümü bu yaşta özümü zənn edirəm ki, hesab edirəm atamın yanındayam. Bu insan elə bir hörmətli bir insan. Ədəbli, şəxsiyyətli. Bu insanla hər zaman görüşərkən gözləri ilə adama bir baxış salır belə, özünü belə göstərir. Adam zənn edir belə bir qardaş görmüş. Neçə zamanlardan, uzaq zamanlardan görməmiş bir insanı görür. Bizi görür, bizi bağrına basır, bizlərlə danışır, soruşur, dərdiniz nə, işiniz nə, nə edirsiniz, nərdəsiniz, işləriniz necədir, ailə nəcədir, bunların hamısını biz səfirlərlə danışırlar. Və bu bizə çox sevincdir ki, belə bir insan bu günləri Viyana'da bizimlə bir yerdədir və biz hər zaman Səfir bəyi görəndə o zaman ürəyimizə bir böyük işıq, böyük bir parlaq bir günəş kimi nur saçılır və biz sevinirik bu insanla. Viyana çox rahat, çox münbit bir, nikbin bir şəhərdir. Viyana'da eyni zamanda işləmək də çox rahatdır. Çünki diplomatik icmanın nümayəndələri çox böyükdir, çox genişdir. Diplomatik korpus demək olar ki, bir neçə istiqamətdə fəaliyyət göstərir və müxtəlif məsələləri Viyana'da həmkarlarla görüş keçirib məsələləri həll etmək mümkün olur. Yine Azərbaycanlılar burada yenidir. Biz Iğdırlı, Karslı Azərlilər olaraq, Türkiyədən gələn Iğdırlı, Karslı Azərlilər olaraq biraz daha topluyuq. Çünki daha öncədən gəlmişik, çox öncələri gəlmişik və Allaha şükürlər olsun, bir yerimiz, bir lokalimiz, bir məscidimiz, bir dərnəyimiz var. Toplu halda toplanırıq, kəndi kültürümüzü, inancımızı orada yaşadırıq. Bakıdan gələn, Azərbaycandan gələn Azəri qardaşlarımız da, onlar da şu anda birlik olurlar, birlik olmaq yolunda daha fazla çaba göstərirlər. Və çeşitli dərnəklərimiz və çeşitli proqramlarımızda hep bərabərik, birlik. Azəri deyəndə zaten Avusturiyanın o başında da olsa gedib bir-birimizi muhakkak tapırıq. Çünkü burada biz məcburuq ki, Azərbaycanda da olduğu kimi, burada da biz məcburuq ki, birlik olmalı. Ancaq beləliklə biz Qarabağımızı da qurtararıq, biz kültürümüzü yaşada bilərik, biz kendi inancımızı yaşada bilərik. Və bu vasilə ilə də birlik ola bilərik. Səfir bəydən biz çox məmnunuq. Səfirlikdən biz çox-çox məmnunuq, çox təşəkkür edirik kəndisindən. Hakikaten bizlərə çox dəstək verir, kömək verir. Tabii ki, daha fazlası, imkanlar ölçüsündə daha fazlası gərəkir. Amma bu durumda biz Səfir bəydən çox-çox məmnunuq. Şu andakı bizim bir arzumuz, istəyimiz daha fazla yoxdur. Çünki əlindən gələn, gəldiyincə şaba göstərir. Əlindən gəldiyincə Səfir bəy bizə kömək edir. Buradakı birlikdəliyimizi, lobik çalışmalarımızdə birlik olmamızı, bir araya gəlməmizdə, proqramlarımızda çox köməyini görürük biz səfirliyə. Onların könülləri birdir, ölkələri ayrı olsa da. Araya məsafələr girsə də, soyuqluq girməz. Çünki əsl dostluqlar unudulmaz. Həyat bizim həm söhbətimizə də saysız-hesabsız dostlar qazandırıb. Bəlkə ildə bircə dəfə görürlər bir-birlərini. Amma yenə də dostluq dostluqdur. İllərin sevincini, kədərini paylaşırlar bir-biri ilə. 1989'dan beri biz burada cəmiyyətlər qurduq. Güney Azərbaycanlılarla, Türkiyə Azərbaycanlılarla. Bu cəmiyyətlərimizin fəaliyyətləri o zamandan bu zamana
23 yıl oldu, devam edir. Ben herhalde şimdiki faal vaziyetim, ben bazen benim burada diasporanın başkanlığını yapıyorum yıllardan beri. 1918'deki Ermeniler, Azeriler soykırım zamanında atam, anam orada evlendi, aile kurduktan sonra Türkiye'ye gelipler, Kars'a yerleşipler. Ben de 37 yıl evvel gelmişim Viyana'ya ve Avusturya'nın vatandaşıyım. Biz ne Avusturya vatandaşı olsa da bizim kökenimiz Azerbaycan'dı. Biz hemşe Azerbaycan olarak burada kültürümüzü, medeniyetimizi hepsini devam ettiririz. Biz de çalışırız elimizden geldiği kadar bu mehribançılığı, öz aramızda olan mehribançılığı hem cəmiyyət içərisində, cəmiyyət üzvləri içərisində, həm səfirliklə bərabər saxlayaq, gücləndirək, möhkəmləndirək ki, bu da bizə kömək eləsin ki, öz vətənimizi, adətlərimizi, ənənələrimizi unutmayaq, yaşadaq, davam elətdirək. Qabaqda hələ bir neçə proqramlar da olacaq, tədbirlər də olacaq və biz də çalışırıq ki, bacardığımız qədər iştirak eləyək burada Avstriyada Azərbaycanı daha yaxından tanıtdırmaq üçün, bizim həm musiqimizi, mədəniyyətimizi, tariximizi, ədəbiyyatımızı yaxından tanıtdırmaq üçün əlimizdən gələn, necə deyirlər, xidməti eləməyə çalışırıq. Məsələn, bu yaxınlarda Azərbaycan rəssamlarının sərgisi oldu, çox böyük müvəffəqiyyətlə keçdi. Yenə də bizim səfirliyin, sonra Azərbaycan neft şirkətinin burada nümayəndəliyi və onların iştirakı ilə böyük bir sərgi təşkil olmuşdu. Çox müvəffəqiyyətli keçdi və bu tədbirlərin əhəmiyyəti ondadır ki, biz nəinki biz burada öz azərbaycanlı qardaş və bacılarımızı bir yerə toplayırıq, həm də yerli əhalinin, həm Viyanalıları, həm Avstriyanın başqa bölgələrindən adamlar, müxtəlif peşə sahibləri, həm siyasətçilər, müxtəlif təşkilatların nümayəndələri, beynəlxalq təşkilatların nümayəndələri, başqa ölkələrin səfirlikləri bu tədbirlərdə iştirak edirlər və Azərbaycanı tanımaqda möhtəşəm bir rol oynayır bu tədbirlər. Xaricişlər Nazirliyində də çalışmağımın həmçinin bir uğur hesab edirəm. Çünki həmin dövlətdə, həmin zamanda da Azərbaycanda müxtəlif siyasi, daxili siyasi proseslər gedirdir. Və Xaricişlər Nazirliyinin bu qədər inkişaf etmiş, təcrübəli, təşəkkür kadrları yox idi və mənim ilk və indiyənə kimi qalan əsas müəllimim demək olar ki Araz Əzimovdur. Onunla kifayət qədər çox 95-ci ildən başlayaraq işləmişdi və indiyənə kimi də işləyirəm və hər bir məsələlərdə məsləhətləşirək və müxtəlif problemlər üzrə rəy soruşuruq və birgə çıxış yolları axtarırıq.
Azərbaycan şübhəsiz ki 90-cı illərin Azərbaycanı 2012-ci ilin Azərbaycanı çox fərqlidir. İmkanlarımız artır. Bizim diplomatik fəaliyyəti aparmaq üçün kifayət qədər çox vasitələrimiz əmələ gəlib. Səfirliklərin sayı çoxalır. Azərbaycanın səsi artıq demək olar ki, dünyanın hər bir qitəsindən gəlir və Azərbaycanlılar barədə də məlumatlar daimən yayılır. Bu bizim üçün yalnız bir qürur hissi doğurur. Azərbaycanlılar üçün, xüsusilə xaricdə yaşayan Azərbaycanlılar üçün bu çox böyük bir təsir edici bir məqamdır. Çünki əgər biz 90-cı illərin əvvəlində, sonunda 2000-ci illərin əvvəlində Azərbaycanlıları xaricdə yaşayan həm vətəndaşlarımızı axtarıb tapmağa çalışırdıq. Hal-hazırda biz hiss eləyirik ki, əksinə, əksər hallarda əksinə proses baş verir. Azərbaycanın nümayəndəliklərinə, diplomatik nümayəndəliklərinə Azərbaycanlılar üz tuturlar və Azərbaycan barədə maraqlanırlar. Səfirlik haqqında bunu deyə bilərəm ki, bu bir böyük bizə şans olub ki, biz Azərbaycanlılar səfirliyin vücudu ilə Viyana şəhərində bir-birlərimizi bir yerdə yığışıb və görüş edirik. Bunlarla bir yerdə olmağımız və danışıqlarımız və bunlarla təzə gələnlərlə tanış olduğumuz və fikir dəyişdirməmiz bizə çox sevinc yaradır. Deməli ki, Azərbaycanlıların bugün bir yerdə səfirlik vasitəsilə bir yerdə yığışmaları və onların fikir dəyişmələri Azərbaycanın gələcəyini biz yaşlıların soyuq qafası və gənclərin sıcaq ürəyi ilə ən böyük-böyük zirvələrə və uca zirvələrə çatdıracaqdır. Bunu güman edirəm və buna inanıram. 90-cı illərin başında buradan Azərbaycandan gələn diplomatlarımızı Vatan cəmiyyətə mən minnətdaram, çünki onlar ilk dəfə bizə burada xarışlayacağını Azərlərlə Vatan cəmiyyət burada bizi gəldi buldu, bizi dəvət etdi Azərbaycana. İlk bizim Azərbaycanla tanışmamız eləlikən oldu. Mən ilk dəfə 91-ci ildə ilk dəfə Azərbaycana ayaq basmışam. O da çox duyğusal bir şəkildə olur ki, buradan təyyarə azad yox idi. Moskovaya, Moskovadan Bakıya çox duyğusal bir ziyarətim olmuşdu. Yəni, Vatan cəmiyyət o zaman bizlə tanış etdi, bizim orada itiklərimiz tapıldı. O müharibədə qayb olan bizim Azərlərimiz, əmilərimiz, mən hər gedən oraya Vatan cəmiyyət məni televiziyona çıxarırdı, orada mən əmilərimi buldum, mən o zamandan 1980-ləri qayb olan, itik olan qohumlarımızı buldum. Və Vatan cəmiyyətə buradan təkən minnətdarlığımı bildirirəm. Ondan sonra da 90-cı illərin başlarında mən orayı ziyarət etdikdən sonra Bakı, oradan gələn diplomatlarımız, burada gəldilər, hep məni buldular burada Viyana'da. Səfirlikdən öncə mən buradaydım. Buradan gələn diplomatlar, qonaqlar hep gəlirlər mənə. Mən burada onları tanış etdim. Bizim Azərləri, qohumları birbirine tanış edirdim. Sonra 90-cı illərin başlarında, 94-də filan bizim Azərbaycan səfirliyi buraya açıldı. Bizlə çox, çox yaxın kontakt qurdu yani. İki biz artıq Azərbaycanın burada bir toprağı evi oldu yani. Biz ən dar günümüzdə, ən şen günümüzdə, ən bayramlarımızda, bugün günlərimizdə hər zaman bizi burada ağırladılar. Bizim orada qayb olan, içi olan qohumlarımızı, məzarlarını hatta bulmamıza yardım kömüşə etdilər. Sonra biz bütün Noruz bayramlarını, Azərbaycanın milli günlərini, bayramlarını hep beraber yıllardan beri icra etdik Azərbaycan səfirliyindən. Başımız da ağırsa, her hangi bir, ne bir ihtiyacımız olsa kapı biz açıq her zaman. Hatta bundan evvelki sefirlerimiz de aynı, yeni sefirimiz de aynı. Her zaman kapılar bize açık gelen dostlarla beraber burada bu günler geçirdik. Çok da şad oluruz bu günleri geçirmemizden.
Sizə bir qədər səfirlik barədə bəlkə məlumat verim. Səfirlik 2001-ci ildə alınıb və Azərbaycanın xaricdə olan ilk mülkiyyətlərindən biridir. Yəni, bəli, ümumili lider Heydər Əliyev tərəfindən Avstriyaya səfər olanda bu səfirliyin alınması barədə qərar qəbul edildi 2001-ci ildə və 2002-ci ildə artıq təmirlər bitdi və səfirlik burada fəaliyyət göstərir. Səfirlik keçmiş Avstriyanın məşhur bir artisti, səhnə artisti Hans Moser'ın binasında yerləşir, yaşadığı binasında. Kifayət qədər çox Avstriyalı bu yer və bina barədə hələ öz duyğularla yaşayırlar və bizə müraciət edərək maraqlanırlar. Necə saxlanılıb onun həyəti, nə formadadır binası. Çünki bu çox rahat yaşamaq barədə, rahat şəhər olduğu üçün bunların yaşadığı icmaları da bir-birini çox yaxın tanıyır. Biz burada bir neçə ildir, yəni bizim səfirliyin təşəbbüsü ilə bir neçə illərdir ki, Novruz bayramı münasibəti ilə ya Azərbaycanlıların beynəlxalq həmrəyli günü münasibəti ilə toplantılarda oluruq. Burada həm bizim Azərbaycandan, həm Cənubi Azərbaycanlı qardaşlarımızdan nümayəndələr var, Türkiyədəki qardaşlarımızdan. Qısası, deyim ki, böyük bir cəmiyyət var burada. Vaxt aşırı bu cürə görüşürük, tədbirlər keçirdirik. Həm musiqili, həm bədii, ədəbi gecələrimiz olur. Və bizim səfirliyin çox böyük rolu var burada. Ona çox qabil mənim bizim iki səfirimiz. İndi bir ildir təqribən bizə səfir təyin olunubdur. Və çox zəhmətlər çəkirlər. Ondan qabaq ki, səfirlərimizdə Fuad müəllim, Allah ona rəhmət eləsin, çox cavan vəfat elədi. Sonra Vaqif müəllim Sadıqov vardı. Yəni, bizi Azərbaycana, vətənimizə bağlı saxlamaqda, o torpağımızın ruhunu, o istiliyini hiss eləməkdə olan zəhməti həqiqətən də böyüdür. Azərbaycan ve Türkiye zaten kardeş ve ben Azərbaycan ve Türkiye'nin kardeşliği adına bir beste yaptım. Onu birazdan okuyacağım. Söz ve müzik bana ait. Güzel Azərbaycanım diye. Ben Azərbaycanlıları çok seviyorum. Sizler Azərbaycan Türkleri kültürüne sahip çıkan, örfüne, adetine sahip çıkan, hatta müziğine sahip çıkan bozulmamış insanlarsınız. İnşallah Bilim Türk Sanat Müziği Korosu'nda öğrencim var, sevgili Orhan Çiftçi, biliyorsunuz. Avusturya Azerbaycan Dernekleri Başkanı, o beni Bakü'ye konsere götürecek, öyle anlaştık Sayın Yardım Güneş'le birlikte. Bu gecede burada olmaktan gerçekten çok mutluyum. Zaten siz ailem gibisiniz, hepinizi seviyorum. Anam babam
Səfir həyatı yaşamaq kənardan çox asan görünür bəlkə də. Amma bu həyatı yaşayanlar bilir onun çətinliyini. Bir tərəfdən vətən həsrəti, digər tərəfdən yaxınlarından uzaq düşmək. Qalib müəllim də bu həyatı yaşayanlardan biridir. Ailəlidir cənab Səfir. İki övladı var. Qəribəsi də odur ki, oğlunun biri Nyu-Yorkda, digəri isə Avstriyada doğulub Qalib müəllimin. Elə yaşadıqları həyata görə də bir neçə dil bilmək onlar üçün olduqca zəruridir. Evdə uşaqlarla əsasən ingiliscə, alman məndə o qədər inkişaf etməyib hələ də, doğru desəm. İngiliscə, Azərbaycanca, Rusça, yəni əsas ingilisdir, çünki ingilis dili bunlar üçün bir qədər daha bunlarda daha inkişaf edib. Biz Viyanaya Vaşinqtondan işlədiyim son ölkə ABŞ-dan gəlmişik. Ona görə məktəbdə ingiliscə bunlar davranırdılar, danışırdılar. Balaca xüsusilə ingilis dilində və bölgədə. Amma çalışırıq Azərbaycan dilini öyrənməyə. Bəli, bölgə artıq alman dilində demək olar ki, istifadə edir. Kiçiyi bir qədər hələ də öyrənir. Səfirlik də çox gözəl, gözəl kollektiv var səfirliyin. Çox yaxşı insanlar çalışır. Respublikamıza çox yaxşı qulluq eləyirlər. Çalışırlar ki, bayrağımız ucaltsınlar, respublikamızın adını ucaltsınlar. Çox vətənpərvər insanlar çalışır. O barədən çox yaxşı kollektivdir. Belə ki, bizi birləşdirən də odur ki, hamısı Azərbaycanlıdır, hamısı Azərbaycana can atırlar, hamısı Azərbaycanı çox sevirlər. Ona görə Azərbaycanlıları tapmaq, toplamaq mənə elə gəlir ki, çox yaxşı işdir. Çünki Azərbaycanda yaşamasalar da, Azərbaycan uzadlı yaşasalar da həmişə maraqlanırlar, eşidirlər ki, Azərbaycanın nailiyyətlərindən eşidirlər, həm beynəlxalq arenada, həm necə yaşayırlar indi Azərbaycandan, çox Azərbaycanın inkişafından eşidirlər. Ona görə çox hamısı maraqlanır, can atır. Ona görə o barədən hamısı toplaşırlar səfirliyin qırağında, yəni keçirdirik bir yerdə bayramları. Əsasən, bax, indi Novruz bayramı ərəfəsində yenə də yığışıblar hamısı səfirin işçiləri, sonra diaspora, hamısı bir yerdə yığışıblar, qeyd eləyirlər. Qalib İsrafilov çox ağıllı insan və peşəkar diplomatdır. İşində və şəxsi həyatında da çox səmimi, mülayim insandır. Qalib İsrafilov çox vətənpərvər insandır. İşində də çox peşəkardır. Viyanada yaşayan Azərbaycanlılara olan münasibəti, onları dəstəkləməsi, ən kiçik problemlərinə belə xüsusi diqqət yetirməsi onun nə qədər vətənpərvər olmasından xəbər verir. Bu 5-6 il ərzində etdiyimiz inkişaf, xüsusilə Azərbaycanın incəsənət və mədəniyyət sahəsini təbliğ edən Azərbaycanlılar üçün çox böyük bir addımdır. Misal üçün Avstriyanı götürsək, bu Avropa mərkəzi, Avropa bir dövlət kimi, inkişaf etmiş dövlət kimi, hələ də bu son dünyalar, əsrlər boyu inkişaf etdirilmiş cəmiyyət bu sahədə belə bir qələbələrə hələ də nail olmamışdır. Amma Azərbaycan bu son 6-7 il ərzində həmən müsabiqənin qalibi gəlmişdir. Bu da bir göstəricidir ki, Azərbaycanda nə qədər açılmamış, nə qədər hələ də özünü büruzə verməmiş talant, özünü inkişaf etdirməyə imkanı olan potensial mövcuddur. İşin çoxluğuna görə ailəsinə vaxtı səhər saat 6-dan 8-ə qədər ayırır cənab Səfir. Boş vaxtı demək olar ki, olmur. Belə bir vaxtı əldə eləyəndəsə, bunu idmanla məşğul olmaq və ya istirahət eləməklə dəyərləndirir. 2004-cü ildən Viyanada təhsil alıram.
Azərbaycan Akademik Birliyin idarə heyətinin üzvüyəm. Azərbaycan Akademik Birliyi 2002-ci ildə tələbələr cəmiyyəti olub. Yəni burada bu cəmiyyətin üzvləri həm ofisialı, həm Azərbaycanlı tələbələr olub. İndi də var. Məqsədimiz Azərbaycanı Afrikada, Azərbaycan mədəniyyətini, Azərbaycan həqiqətlərini Asiya ictimaiyyətinə çatdırmaq olub. Və bizim tələbələr, həmişə bizim tələbələr səfirlik tərəfindən dəstək görüblər. Və bugünkü tədbirin də təşkil olunması səfirlik tərəfindən olub. Və bütün tələbələr də burada yığışıblar Novruz bayramı münasibətilə. Fürsətdən istifadə edeyim, hamı Novruzun da Novruz bayramını təbrik edirəm, neçə belə bayramlara çıxasız. Və burada əsas bizim cəmiyyət istəyir ki, bu Azərbaycan təmirlər həmişə bir yerdə olsunlar. Məsələn, bizim Azərbaycanın Xocalı soyqırımı, 20 yanvarın, yəni milli bayramlarımızın Avstriya ictimaiyyəti dansın deyə müxtəlif belə tədbirlər keçiririk hər il. Bundan başqa da tədbirlər keçirilir və sağ olsun burada təhsil alan tələbələr hamısı necə deyilədir? Bütün tədbirlərdə öz köməkliklərini əsirgəmirlər. Hamıya ona görə də təşəkkür edirəm. Bütün Azərbaycanın tələbələri hansılar ki, indi hal-hazırda bir anda təhsilini davam elətdirlər. Bütün tələbələrə də öz təhsillərini başa vurmaq üçün uğurlar arzulayıram. Üzümüzə gələn may ayında Bakıda Avrovision mahnı müsabiqəsi keçiriləcək. O ilə bağlı burada çox böyük tədbirlər həyata keçirilir. Yəni indi Azərbaycan deyən kimi Eurovision, Azərbaycan və Eurovision bağlılığı olsa çıxır ortalığa, adamlar başlayır onu tanımağa. Azərbaycan haqqında verilişlər çəkilir, qısa həm bizim mədəni həyatımızı, tariximizi, iqtisadiyyatımızı belə pozitiv, müsbət şəkildə təqdim edilən verilişlər çəkilir və biz baxırıq ona doğrudan da fəxr edirik, sevinirik ki, bizə qismət oldu belə bir tədbiri keçirmək, belə bir tədbiri ev sahibliyi eləmək ki, Azərbaycanın dünyada beynəlxalq miqyasda imicinin belə güclənməsinə, başqa millətlərə, başqa xalqlara tanıtılmasına çox böyük əhəmiyyətli bir rol oynayır. Sizin verilişiniz üçün yəni bu vətənim nə ilə əlaqəlidir? Mənim üçün ilk növbədə mənim ailəm, mənim valideynlərim, mənim dostlarım və Azərbaycanın dayanaqları olan dəyərlərdir bu. Böyüklərə hörmət bizim çox geniş və zəngin mətbəximiz, bizim çox maraqlı mədəniyyətimiz. Yəni, bunlar əlbəttə ki, insanda kövrək hissi yaradır. Əgər siz dünyanın müxtəlif bölgələrdə qulluq edirsiniz peşə fəaliyyətinizlə bağlı. Və çox uzun müddət həmən hissləri keçirməsəniz, vətən barədə duyğular özünü bir özə verir və hər bir insan çalışır onları yenidən hiss etsin, yenidən həz alsın həmən o hisslərdən. Azərbaycan bu mənada Azərbaycan mənim üçün o, yaşadığım, doğulduğum ölkədir və məni böyütmüş, mənə tərbiyə vermiş valideynlərimdir. Vətənim də Azərbaycanın həm söhbətləri sırasına Azərbaycanlıyam deyib qatılanlardan biri də Azərbaycan Respublikasının Avstriyadakı fövqəladə və səlahiyyətli səfiri Qalib İsrafilov oldu. Mülayim, səmimi,
vətənpərvər, Azərbaycandan uzaqda olsa da vətən üçün, bizim üçün hər şey eləməyə hazır olan diplomat Qalib İsrafilov. Çəkdik ki, yaxından tanış eləyək. Tanış elədik ki, onun da digər qonaqlarımız və eləcə də bizim kimi hər yerdə vətənimdir Azərbaycan deyən həmvətənlimiz olduğunu biləsiz.